Salam, Real TV-də Azərbaycanın əməkdar incəsənət xadimi, tanınmış kinoşünas, daha doğrusu qocaman kinoşünasımız Aydın Kazımzadənin profilidir. Aydın müəllim, xoş gördük profil layihəsində. Sağ olun. Real TV-də ilk görüşümüzdür. Qarşıdan sizin 80 illik yubileyiniz gəlir, sizi təbrik edirik. Çox sağ olun. Aydın müəllim, əslində son vaxtlar, yəni mütəmadidə olmasa, ara sıra bəzi fikirlər mətbuatda biz eşidirik, oxuyuruq. Bəzi müsahibələrdə qeyd edirlər ki, əslində Azərbaycan kinosunun tarixi 1898-ci ildən başlaya bilməzdi. Hətta o da qeyd olunur ki, bəs necə ola bilər? Biz Rusiya kinosunu belə çıxır ki, 10 il qabaqlamışıq, İtaliya kinosunu 5 il qabaqlamışıq. Azərbaycan kinosunun tarixini biz əslində 1898-ci ildən niyə görə götürürük? Səbəblər nədir? Çox qısa olaraq istəyərdik. Əvvələ biz 3 dəfə dəyişmişik tarixi. Azərbaycan kinosunun tarixini 3 dəfə dəyişmişik. Bizim tariximiz olub Rusiyanın tarixi. Sovet kinosu günü 27 avqust 1919-cu il Leninin dekreti. Lenin o vaxtı dekreti vermişdi Rusiyaya görə. O vaxtı Azərbaycan hələ müstəqil ölkə idi. Bəli, bəli. Sonradan ki, bu birleşti bunlar, SSRİ yarandı. Ondan sonra bu bizə də şamil olundu. Nəinki bizə? 15 respublikanın hamısında bir deməli, kino günü var idi. 27 avqust Sovet kinosu günü və salam. Mən 63-cü ildə gəlmişəm kinoya. Universiteti, Bakı Dövlətin Jurnalistika Fakültəsini qutaran kimi gəlmişəm kinoya. Və gələn kimi də mən istədim kinoda bir inqilab eləyəm öz sahəmdə. Elədim də. Necə elədim? Əvvələ bir vərəq bıraxılırdı, bülüten bıraxılırdı kino yenilikləri. Mən məsələni qaldırdım ki, gəl bu bülüteni reklamı eləyək qəzet olsun bu kino qəzeti. Ona nail oldum. Aha. 66-cı ildə film jurnalını bıraxmağa nail oldum. Hətta o vaxt film jurnalı var imiş. Var idi. Özü böyük tirajla çıxırdı. Bütün respublikanın cavanları hamısı ona abunə olurdu. Azərbaycan dilində. Azərbaycan dilində, əlbəttə ki. Hə, çox populyar idi. Amma qaldı tarix məsələsinə çatanda. Bəli. Bizim hörmətli alimlərimiz, Allah rəhmət eləsin onlara, mən onları qiymətləndirirəm bütün o əzab-əziyyətlərini. Onlarda təqsir olmayıb. Yəni, dissertasiya müdafiə eləmək üçün sən görək ancaq tərifləyəsən Sovet hökumətini. Ona görə onlar o inqilabdan əvvəl nə olmuşsa onları buraxırdılar kənara, atırdılar kənara. Və yaxud da ki, götürüb yazırdılar ki, bu adamlar gəldi gedərdi. Gəldilər bura, çəkdilər, pul qazandılar, getdilər. Bilirsən, ona görə birinə adına Mişon qoyu, dağı da olursa adı Mişon idi, fransız dedilər, obursuna mənim nə dedilər. Yəni, bunlar hamısı gəldi gedər adamlar kimi qələmə verildi. Və bunu yaddan çıxdı. Amma gəl yaddan çıxardmayaq ki, Azərbaycanda neft bumu olub. Yəni neft, neft birbaşa bağlı olub kino ilə əslində. Kino ilə bağlı olub. Neft sənayesi. Bəli, əlbəttə ki. O Kaspi qayısında mən araşdıranda elə dəhşətli şeylərə rast gəlirdim ki, deyirdim, ilahi. Onları mən sonra yazıb götürürdüm oradan qeydləri. Hər ay Həştarxandan Bakıya gəmi gəlir və hər ay 100 nəfər o deməli o Volqa boyundan olan adamlar köçürlər Bakıya və Bakıda qaldılar. İşləmək üçün. İşləmək üçün. Neft məsələsi ortada idi də, ona görə də. Yəni, belə şeylər olub. Bu bum sonradan 94-cü ildə oldu da, bumda. Əsrin müqaviləsi. Əsrin müqaviləsi bizim hörmətli ulu öndərimizin sayəsində. Hansı ki, bizim də onun sayəsində bir günləri, belə bir gözəl günlərdə yaşayırıq. Bax, o bumla bağlı məsələləri mən araşdırandan sonra məsələni qaldırdım ki, yaxşı, niyə görə bizim Neft Milyonlar Səltənətində filmimiz, iki seriyalı filmimiz ola-ola, biz niyə qeyd edirik Sovet kinosu gününü? Amma film qalmayıbdı, aydın film qalmayıb, amma onun kağız kuvazları var. Yəni, kağızlar təsdiq edir. Təsdiq edir sonra. Axundov kitabxanasında ayrıca bir dənə şöbə var, nadir nüsxələr şöbəsi, nadir. Orada buklet var. Əgər onu bir dənə gedib çəksəyiz, özü bir tarixdir. Yəni, o həm Azərbaycan dilində, həm də Rus dilində onun mətnini veriblər, şəkillərini veriblər. Hər şey var orada.
Bilirsən, indi kilo yoxdur, buklet var da. Bilirsən, o bizim tariximizdir. Qaldı arxiv sənədlərində də var bunlar. Və bunu ilə gəl keçirdik də tariximizi də. O vaxtı mənim ağzından vurdular elə o kinonun, o prokatın rəhbəri ki, əşi uşaqsan, get otursan tarix ara, sən ara. Sən kimsən ki, tarixi şey deyirsə, ortaya çıxardırsan. Amma mən əl çəkmədim. Sonradan gəldi 76-cı il. Bu 15-ci ildə çəkilib film. 16-da çəkilməyib. Amma 16 ekrana çıxıb. Ekrana çıxıb. Ona görə indi hamı yazır onu ki, şeydir, 16-cı ildə çəkilmiş Neft Milyonlar Səltənətində. Onu da dəqiqləşdirdim. Orada da o vaxtı hətta alimlərimizdən biri səhv buraxıb 16-cı il yazıb. Bilirsən, o 15-ci ildir o əslində. Amma bir il ötmüşdü deyə mən bu məsələni qoxdum qaldırmağa. Nazim Sadıxov vardı Elmlər Akademiyasında. Mərhum kinoşunas. Bəli, bəli. Ona dedim, onun köməkliyi ilə Həsən Seydbeyli, kinostudiyanın direktori, sonra bir neçə daha nəfər adam yığışdıq Kinematografiya Komitəsinin sədri Məmməd Qurbanovun yanına. Və o məsələni orada qaldırdıq ki, aha, bizim tariximiz var. Deməli, sən biyaqları bir söz dedin, mən ona qeydirəm. Məmməd Qurbanov qulaq asandan sonra qeydi, doğrudan bizim tariximiz var da, 76-cı ildir, bu ilir 60 il. 60 il, bəli, 60 ildə ekrana bıraxılmasının 60 illiyi. Neft Milyonlar Səltənətində. Film nəsində ekrana bıraxılmaqdan hesablanır? Yox, çəkilməsi tarixini biz götürürük, nə vaxt çəkilib bu. Amma ekrana bıraxılıb 16-cı il, indi kim nətər götürür bunu? Bu götürdü, zəng elədi Moskvaya. Aha. Belə bir qayda vardı. Respublikada sən böyük tədbir keçirdirsənsə, əvvəlcə görə Moskvadan icazə alasın. Səndən baş olan idarədən. Bəli. Yermaş da götürürkən buna nə deyinənsə, Məmməd Qurbanova. Bu qıpqırmızı qızardı, sonra gülümsədi, telefonu qoydu yerə. İndi mən cavan oğlanam, 76-cı il, mən 40-cı ildənəm də neçə yaş olur? 36. 36 olur. Hə. Bəli. Mən utandım da soruşmağa. Orada Həsən müəllim qeyd etdi ki, Məmməd Qurbançı, nə oldu sizə belə birdən-birə qızardınız? Deyir, görmürsən? Mən deyirəm ki, bizim Neft Milyonlar Səltənətimizdə var. Biz istəyirik bu illərin yubileyini keçirdik. Mənə nə desə yaxşıdır? Qeyd etdi ki, bəlkə sizin tarixiniz Rusiya tarixindən də qədimdir. Avalam çəkilib də bu da. Mövzu Azərbaycan, hə? Neft mövzusu. Bəli. İbrahim bəy Müsabeyevun əsəri. Bundan, indi bizdə indi... Hüseyin Ərəblinski də baş rolda oynayır. Hüseyin Ərəblinski də baş rolda oynayır. Da, nə istəyirsən, özü yox, orada çalışılar, zatlar var, Qurban Pirimov, zat. Bunlar da Azərbaycanlılardır axı. Yeri də Azərbaycanlı. Və pul da Azərbaycanlı olubdur, eləmi? Yəni, neft səhmdarlarının. Hə, bu şey, Tağıyevdi, Musa Nağıyevdi, bunlar verib də pullar. Yəni, o milyonçular pul qoymuşlar. Pul qoyurlar. Aha, maraqlıdır. Sən çox hamısı bunlar eləyiblər də. İntihası çəkənimiz yoxdur da, nəyini indi bu təzə yaranıb da, bu ona görə dəvət olunmuş, mütəxəssis çəkmişdi, bəli, gəlib çəkdilər. Neysə, bu məsələni Moskva icazə vermədi. Onda Məmməd Qurbanov bir dənə söz dedi, indiyə qədər qulaqlarında cingildir, Allah ona rəhmət eləsin. Qeyd etdi ki, ümidimiz qaldı dövlətimizin rəhbərinə, Heydər Əliyevə. Heydər Əliyev artıq birinci katib idi. Respublikanın mərkəzi komitənin birinci katibi. Bir dənə arayış yazıldı, apardı, verdi ora. Bir gün çağırdı bizi, qeydi ki, deməli, Heydər Əliyev deyir, arayışı oxuyan kimi qeydi ki, biz bu tədbiri gecikmişik keçirməyə. Deməli, mart ayında mən məsələni qaldırdım, may ayında artıq film çıxıb ekrana. Ona görə gəl bunu eləyək dekabr ayında, yaxşı eləyək bunu, bütün qəzetlər, hamısı qoy yazsınlar ki, Azərbaycan inqilabdan əvvəl də sivilizasiyalı ölkə olub. Bilirsiniz, bu çox vacib məsələdir. Dekabr ayında o indiki Heydər Əliyev sarayında bir dənə o şey tədbir keçirildi. İndiyə qədər mənim yadımdadır. Böyük bir dənə sərgi elədik biz orada. Böyük yer sərgi, aləm. 60 ilin yəni ki, sərgisi. 60 ilin sərgisi. Orada Məmməd Qurbanovun yanında Moskvadan, başqa respublikalardan qonaqlar da vardı. Məmməd Qurbanov da mənə deyirdi ki, sənin mənə yanında ol həmişə ki, gör bunlar nə danışırlar, onları yığ. Ki, mən qəzetin baş redaktorluğunda, qəzetlə, jurnalı, ona görə nə deyirdi, mən yazırdım. Orada bir nəfər qeyd etdi ki, Moskvalı, bir ölkənin ki, rəhbəri Heydər Əliyevdir, orada mədəniyyət də, incəsənət də inkişaf edir. Aha. Bax, bu sözü dedi.
Bilirsən, mənim qulaqlarımla eşitdim də mən bunu da. Hə, o lezzet elədi mənə. Sonra bu bayramdan sonra adamlara ad verildi, mükafatlar, belə yaxşı bir maraqlı bir şey oldu. Hə, ondan sonra Məmməd Qurbanov deməli olur Heydər Əliyevin yanında ona bir söz deyir. O mənim indiyə qədər beynimdə oturub. Qeyd etdi ki, əgər bizim mütəxəssislərimiz, kinoşünaslarımız, əgər biraz da dərinə getsələr, bəlkə bizim tariximiz heç bu da deyil. Yəni neft milyonlar səltənətində də deyil. O uzaq görən idi, görürdü. Niyə görə bu sözü dedi? Çünki neft məsələsi vardı ortada. O vaxt məlum deyildi ki, yəni 19-cu əsrin sonunda burada əslində həmin o aparat işləyibdi, yəni çəkibdi. Var idi. Bilirdilər. İntihası üstündən vurub keçirdilər. Çünki bura qorxurdular. Hə? Qorxurdular. Qorxma yox, bilirsən heç kim ağlına gəlmirdi ki, bunlar bizə aiddir. Bunlar hamısı deyirdilər ki, özümüzü şey eləyirdi, belə inkar eləyirdi. Yəni bunlar gəliblər burada qastrola. Belə də yazılırdı. Bunlar çəkirlər, pul qazanırlar, gedirlər. Yəni bizə aid deyil bu. Bu nədir bu? Bu yəni ki, qastralıyır bu yəni. Belə söz gedirdi. Ona primitiv şeylər çəkirlər, özü də belə rəy də verirdi. Yəni pisdir bunlar hamısı. Amma xronika çəkilib həmin dövrdə. Xronikalar çəkilib də. Özü bilirsən nə adı xronika çəkilib? Tapa bilmirik sadəcə olaraq. Onun ismini tapdıq da şeydən. Fransanın, o Parisin arxivində. 2001-ci ildə ezam olunmuşdunuz da, biz onu mətbuatda oxumuşduq. Mən ezam olmuşdu ora, Ayaz Salayev. Mən ona siyahı verdim. Dedim, Ayaz, bu filmlərə ged orada arxivdə bir bax, bəlkə tapıldı da. Sonra bir xəbər gəldi ki, ikisini tapıblar orada. Aydın Məmin də çox qısa istəyərdim. Bilək, məhz bu işlərin əsas başında deyənən, bu işlərə rəhbərliyə etmiş Aleksandr Mişon. Belə bir mübahisə var ki, çəkib, çıxıb gedib. Amma siz sübut elədiniz ki, əslində 25 il adam Bakıda yaşayıb və 25 il ərzində burada faktiki olaraq indi bizim bugünkü dillə desək media sahibkarı olub. Yəni öz mətbəəsi olub, fotostudiyası olub, kinematoqrafçı kimi fəaliyyət göstərib. Jurnal buraxıb burada. Bəli. Yəni bu kalendarlar buraxıb burada. 25 il fəaliyyət göstərib Bakıda. Deyə bax bu kitabı görürsüz? Aha. Mən istəyirəm bunu göstərsinlər. Bu kitabı Xarkovda buraxılıb bu kitab. Və burada da yazılır ki, Aleksandr Mixailoviç Mişon gəldi Bakıya ailəsi ilə bir yerdə 25 il Bakıda yaşadı. Amma mən sübut elədim ki, 25 ildən artıq yaşayıb bu. Çünki o bizim arxivdə onun çəkdiyi şəkillərin neqativi saxlanılır. O vaxtı şüşədə saxlanılırdı. Hər biri bobo ilə şüşə. Mən onları hamısını düzdüm stolun üstünə. Töv, o başdan ayağa. İllər üzrə baxdım. İllər üzrə baxdım, gördüm ki, birinci onun çəkdiyi şəkil 1879-cu ildir. 79. Amma burada yazılır ki, 84-də gəlib Bakıya. Bilirsiniz, bu mən inanmıram buna, çünki mən inanıram əlimdəki fakta. Ki, yəni burada çəkib o fotoları. Burada çəkib də onu da. A, M, Mişon, 1879-cu G, God yazıb burada. Ola bilər ki, o 84-də orada özün yerində qoyub o laboratoriyanı, sonra o ateliyiniz adı düzəldib, kimisə işləyib burada, mığın adı ilə. Amma özü burada olub bu. Aha. Sonra bu adam bura gələndən sonra burada foto dərnəyi açdı. Mən Kaspi qəzetində axtarırdım da, görüm daha nələr eləyib. Mən çıxartdım, xeyli film çıxartdım, bunun çəkdiyi filmləri. Orada, nədir adı? Qaradavoyların cığırda at oynatmaları, belə-belə şeylər var. Başqa film. Sonra gimnaziyanın tələbələri idman eləyən vaxtı bu çəkilişlər aparır. Süjetlər çəkib də. Çəkib, yəni hamısını bunları çəkib, bilirsən. Amma niyə görə biz götürdük? Misal üçün, 21-də artıq bu, iyunun 21-də birinci proqramını göstərmişdi. Çox maraqlıdır, amma biz avqustun ikisini hesablayırıq. Hesablayırıq niyə görə? Ona görə ki, o birinci 21-i, yəni iyun, orada onun proqramı ki var idi. Bəli. O proqramda göstərmişdi teatr sirkdə, Bakıda teatr sirk var idi, Vasil Vyatskinin teatr sirki. Bəli, bəli. Əslində bu olub Zeynalabdin Tağıyevin sirki. Sonra onu satmışdı o. Orada bir göz bağlayıcı olur, o öz proqramını göstərir. Bu da istəyir ki, bir belə yoxlama nöqteyi nəzərindən. Test olaraq. Hə, hə, hə. O, ona görə biz o testi götürmədik. Biz götürdük ikinci dəfə bu avqustun ikisində. Deməli,
öz proqramını sərbəst şəkildə, tam olaraq kinoteatr Fransada olan kimi o şey o podvalda göstəririk, cəmaət yığılır. Fortepiano ilə nümayiş eləyir. Burada da həmin şey. Və burada artıq gör nə cür filmlər. Məsələn, gəminin sahildən yola düşməyi. İndi bu asantdımı nə demək? Yəni düşüb də yola. Amma sən ekranda görürsən axımını. Və özdə 19-cu əsrin sonunda. Sonu deyə bu. Bilirsən, sonra bazar küçəsi, sübh çağı. Filmə bax. Bilirsən, nədir bu? Azraman qabağından Sabir bağına qədər küçənin hər iki tərəfinin bazarı idi. Aha. Səhər sübh tezdən şey ulaqlar, dəvələr gəlirdi, İrandan gəmi gəlir, dayanırdı, oradan mallar tökülürdü. Səhər sübh tezdən mağazinlərin qabağında Meştibadın mağazini var ha. Bax eyni ilə Meştibadın mağazından olurdu. Bunlar hamısı Manaf Süleymanovun kitabında dəqiqliyi ilə yazılıb. Aha. Həmin şeylər bu gedib bura baxıb görüb aləmdir. Hamısını çəkibdir. Çəkib ey bunlar hamısını. Bilirsən çəkib. Axtarsaq bilmirəm də indi dünyanın arxivlərini axtarmaq lazımdır ki, bəlkə buralarda var. Aydın müəllim, siz ikinci neft bumunu qeyd elədiniz 90-cı illəri. Yəni birinci neft bumu Azərbaycana kinonu gətirdi. Açıq deyək. Yəni artıq bu sübut olundu. Bəs ikinci neft bumu Azərbaycan kinosuna nələri verdi? Bax, siz nəyi müşahidə edirsiniz? Çünki üzr istəyirəm, bax mənim əlimin altında burada müxtəlif kitablar var. Kino və zaman, yaxud nəşrə hazırlanan Azərbaycan kinosunun salnaməsi. Bundan qabaq da sizin mütəmadi olaraq kitablarınız olubdu və orada siz təşkil Sovet dövrü deyil, bəli, Sovetik lüğət burada var. Təkcə Sovet dövrü deyil, siz 91-ci ildən məhz 2000-ci illə bu günümüzə qədər olan filmləri kinematoqrafçıların mütəmadi olaraq öz kitablarınızda xatırlayırsınız, onlar haqqında yazırsınız. Mənə maraqlıdır ki, yenə deyirəm, ikinci neft bumu Azərbaycan kinosuna nə verdi? Əvvəla Azərbaycan kinosunun inkişafına belə bir təkan verdi ki, Azərbaycan kinosu artıq çərçivəsini böyütdü, nəinki SSRİ çərçivəsindən çıxdı, dünya miqyasına çıxdı Azərbaycan kinosu. Görün, nə qədər film çəkdi. Düzdür, burada bir məsələ var. 90-cı illər ağır illər idi. Bu hələ belə illər deyirdi o. Bilirsiniz, ölkə öz dağılmış vəziyyətdə idi 90-cı illərin əvvəlləri. O neft bumbu ki gəldi, artıq Ulu Öndər qeydib gəlmişdi Azərbaycana və rəhbərliyi təmsil eləyirdi. Və ondan sonra, gəlin xatırlayaq da, görün nələr elədi o. Əvvəla 93-cü ildə onun imzası ilə Dövlət Film Fondu təşkil olundu. Bəli. 94-cü ildə fəaliyyətə başladı. O boydana bina tikildi, gözəl bir bina tikildi və içərisində 10 minlərlə filmlər saxlanılır. Özü belə içəri keçəndə elə bilirsən ki, xaricdəsən. Bilirsən, bu bir tərəfi. Sonra filmlərin sayı başladı artmağa. Neçə milyon, 6-7 milyona qədər pul buraxılırdı filmlərin istehsalına. Yəni imkan var idi, eləyirdi də. Neftin yəni birbaşa, yəni neft sektorunun kinoya təsiri var. Mütləq. Çünki Azərbaycan kinosu nefti təbliğ eləyirdi əvvəl binadan. Neft də kömək eləyirdi kinomuza ki, kinomuz inkişaf eləsin. Mən istəyirəm, siz bugünkü kino tənqidinə bir münasibət bildirəsiniz. Çünki bugün nəsə biz özümüzü tənqid eləməkdən çəkinirik. Düzdür, müəyyən yazılar var. Məsələn, o yazılar, mən deyərdim ki, daha çox esse xarakteri daşıyır, daha çox həvəskar xarakteri daşıyır, xüsusilə gənc nəsildə. Amma ümumilikdə biz özünü təsdiq eləmiş insanların tənqidi mövqeyini nəyə görəsə görmürük. Biz özümüzü tənqid eləməkdən, ekranımızı tənqid eləməkdən çəkinirik, yoxsa bunu istəmirik sadəcə, yoxsa bunu bacarmırıq, köbut mənanda desək. Nə qədər ki, tələbələr oxuyurdular, bunların filmlərə münasibəti, yəni, real idi. Yəni, necə düşünürdülər, elə də danışırdılar. Amma qutarandan sonra ki, bunlar, misal üçün, neyisə demək istəyirlər, görürsən ki, bunların o çərçivəsi daralır. O niyə daralmalıdır o çərçivə? Ona görə ki, heç kim tənqidi sevmir. Aha. Heç kim sevmir də tənqidi də. Dəhşət deyə, mən bir dəfə o bir demişdim ki, müxbirə, bizim ümumiyyətlə yaşlı nəsil, o cavanlıqda olan o enerjini artıq sərf elədiyinə görə çox vaxt görürsən ki, yerində sayır. Aha, maraqlıdır. Bu faktdır bu. Bizə bu faktdır bu. Ona görə rejissorlardan biri
məni düşmən kəsildi. Ki, sən onun sözüdür, mən bir yerimdə sayıram. Amma əslində, hətta Mirşahin televiziyada verilişlərin birində bu barədə danışdı. O dedi, özü xırdaladı ki, bu filmdə budur, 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 budur. Elə... Bir tənqidə açıq deyil. Tənqidə mümkün də öyrək. Məni bir dəfə bir yoldaş qeyddi ki, Rəşid bəy Bütovla bağlı bir gözəl bir jurnal çıxır və sənin orada adın çəkildi ki, məqaləni aydın yazmalıdır. Çünki Rəşid bəy Bütovun kinoda olan ən xırda jurnallarda belə oxuduğum mahnılar məndə var ki, harada oxuyub, nətər olub, neyə oxuyub. Hə, ən xırda şeydə. Dedilər, yox, bir nəfər qeyd ki, yox, aydın olmaz. Aha. Çünki tənqid eləmişdim onu. Yəni, sırf yenə burada artıq tənqidə göz açı olmamalı. Sənin qabağı kestilər. Yəni, aydın mənim, tənqidsiz kinematografın inkişafı yoxdur, belə çıxır. Tənqidsiz yox deyə, düz deyə o. Amma indi cavanlar var. Ara sıra mən baxıram, görəm ki, yazırlar, amma bilirsən, nətər yazırlar. Bir var ki, dərinə gedəsən, nə var, təkcə filmdə olan o obrazdır. Akademik səviyyədə. Bu, bir də var ki, bunları bir analiz edəsən ki, bu nə idi və nə oldu? Bilirsən, dərinə gedəsən, onları eləmirlər, amma döşüyürlər. Tap-batarab döşüyürlər. Və subyektiv fikirlər daha çox yer alır. Əlbəttə ki, obyektivdən çox subyektiv fikirlər gedir. Bilirsən, var olar, azdır olar. Teatrda da həmən şeydir. Aydın bəyəm, təşəkkür edirik maraqlı müsahibəyə görə. O qədər maraqlı açıqlamalar verdiniz ki, vaxtın necə gəlib keçdiyini sözün düzü hiss eləmədik. Minnətdarıq və bir daha qarşıdan gələn yubileyinizi təbrik edirik. Çox sağ olun. İşlərinizdə uğurlar. Real TV-də Azərbaycanın əməkdar incəsənət xadimi, tanınmış və qocaman kinoşunasımız Aydın Kazımzadənin profili idi. Sağ olun.